Hörmətli izləyicilər, kanalımıza abunə olmağı və paylaşmağı unutmayın ki, bütün xəbərləri bizdən alasınız. Aziz və hörmətli izləyicilərimiz, mən sizləri məlum edirəm ki, Şəmkir rayon Yeni İctimai Nəzarət Təşkilatı olaraq təşkilatımızın çox-çox dəyərli kollektivləri ilə bir yerdə bu günləri şəhid atası Mirzə qardaşımızın qonağıyıq. Kollektivimizin üzvü olan Yolçu müəllim Müsalə müəllimə, eyni zamanda Afət xanım və Vəfa müəllimə bu günləri bizlə bir yerdə şəhid atası Mirzə qardaşımızın qonağıdır. Əvvəla bunu demək istəyirəm ki, təbii ki, şəhidlər heç bir zaman ölmür. Şəhidlərin ruhu qarşısında hər birimiz bir vətəndaş olaraq və bir ictimaiyyət adamı olaraq borcumuzdur ki, şəhidlərin ruhu qarşısında baş əyək və şəhid ailələrinin daim yanında olaq. Və biz də bu baxımdan Şəmkir rayonunda olan şəhid ailələrlə mütəmadi şəkildə görüşlər keçiririk. Təşkilatımızın üzvləri ilə bir yerdə görüşlər keçiririk və bu görüşlər zamanı şəhid atalarının, analarının, qardaş və bacılarının nə kimi qayğıları, problemləri varsa bunlarla yaxından tanış oluruq və müəyyən məsələlər varsa bu məsələləri də belə deyək ki, ərizə formasında qeyd edirik və lazım olan aidiyyatı qurumlara çatdıraraq o şəhid ailələrinin məhz belə deyək ki, problemlərinin həlli istiqamətində işlər görürük. Eyni zamanda şəhidimizin atası Mirzə qardaşımız da bizə rəsmi olaraq ərizə ilə müraciət edib. Yəni, burada elə bir böyük bir tələb də yoxdur. Əslində, tələb nədir? Ata deyir ki, mən o zaman rahatlıq taparam ki, mənim evladımın adı əbədləşdirilsin. Söz yox, artıq devlət başçısı və devlətin özünün şəhid ailələrlə bağlı proqramı vardır. Və ata da, Mirzə də, Mirzə qardaşımız da ölkə rəhbərinin siyasətini dəstəkləyir və onun qanunlarına hörməti, ehtiram olan insanlardan biridir və daim devlətimiz üçün çalışmışdır. Və bu gündə devlətimizə xidmət edir. Və onun evladı, şəhidim Şahbaz balamız da 44 günlük müharibə zamanı Füzuli istiqamətində gedən döyüşlərdə qəhrəmancasına şəhid olmuşdur. Və bütün şəhidlərimizə Allah Taaladan rəhmət diləyirik. Və şəhid atalarına, şəhid analarına, şəhid bacı qardaşlarına, şəhid ailələrinə səbr diləyirik. Və bunu da qeyd etmək istəyirik ki, hər zaman bizi kimi insanlar, bütün cəmiyyət bugün şəhid ailələrinə o qədər ehtiram, o qədər hörmət göstərməlidir ki, onlar belə özlərinin, evlatlarının itirdiklərini belə hiss etməsinlər. Mirzə qardaşımız, biz daim sizin yanımızdayıq, hər zaman sizinlə bir yerdəyik. Nəsə bir söz demək istəyirsinizsə, sizi dinləyərik. Yox, elə bir sözümüz yox. Sağ olun, gəldiyinizə görə diqqətinizdə oldu, bu məhzunluğunuz üçün çox sağ olun. Şəhid ailələrdən belə diqqət edir. Siz sağ olun Mirzə qardaşımız, bu bizim borcumuzdur. Allah qəniyyən rəhmət rəsin. Allah sizlərə, bizlərə, bütün xalqımıza səbir versin. Allah hala bu yükü bugündə Ali Başkomandanımız, cənab zatəliləri, Prezidentimiz İlham Əliyevi qorusun. Allah onun ailəsinə, evlatlarına kömək olsun. Allah hala devlətimizin bayrağını daim üzrəsin. Şəhidlərimizin məkanı zənnətli olsun. Qazilərimizə Allah hala şəfa versin. Və bir xalq olaraq bizim başımız həmişə uzaq olsun və siz də başımızı bir tutun. Hörmətli şəhid atası ki, siz belə bir gözəl vətənpərvər oğlaq oğul yetişdirdiniz və oğul da getdi bizim əbədi əzəli olan torbaqlarımızı yağı düşməndən, vandal ermənilərdən azad edir. Çox sağ olun, diqqətinizə görə minnətdarım.